Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda İranın cəsus şəbəkəsi ətrafında həyata keçirilən əməliyyatlar zamanı saxlanılardan bir qrup şəxsin adı məlum olub. Günün xəbərləri xəbər verir ki, Moizə Telegram kanalı tutulan şəxslərin adlı siyahısını əldə edib. Həmin şəxslər bunlardır. 1. Mehman Fətəliyev 2. Bəhruz Kərimov 3. Murad Abdullayev 4. Vüsal Nadiroğlu 5. Hacı Nahid Qəhrəmanlı 6. Kərbəlayı İsmail İsmailov 7. Kərbəlayı Elvin 8. Kərbəlayı Elvin Nəsirov 9. Kərbəlayı Bəxtiyar Babaşov 10. Kərbəlayı Hilal Əsədov 11. Kərbəlayı İlqar 12. Kərbəlayı Amal 13. İlahiyyatçı Rıza Rızayev 14. Kərbəlayı Hasil 15. İlahiyyatçı Mansur Vəlişov 16. Kərbəlayı Nizami 17. Kərbəlayı Tural Vəliyev 18. Kərbəlayı Nərman Baxışov 19. Mədah Samir Salam 20. Kərbəlayı Tural Həsənli 21. Kərbəlayı Sakib Ağabalayev 22. Kərbəlayı Şahin 23. Kərbəlayı Eldəniz Ağayev 24. Kərbəlayı Rövşən Cəbbarov Adı çəkilən şəxslərdən bəziləri narkotik vasitəsi qanunsuz dövriyyəsində ittiham olunurlar.